Biraz əvvəl izah elədim ki, Rusiyanın fiziki imkanları da yoxdur. Həm belə deyə coğrafi imkanı yoxdur, həm fiziki imkanı yoxdur ki, ya Ermənistanı, ya Moldaviyanı işğal eləsin, orada hökumətləri dəyişsin. Birinci faktor budur. İkincisi, Azərbaycan hakimiyyəti özü şərait yaradır ki, Rusiya bizimlə belə danışsın. Biz bu barədə danışmışıq. Elə son həftələr ərzində Rusiyanın ayrı-ayrı rəsmiləri Azərbaycanı əslində aşağılayan neçə açıqlama veriblər. Biz olmasaydıq Qarabağın erməni əhalisi oradan salamat çıxa bilməzmiş. Biz olmasaydıq oradakı mədəni tarixi abidələr qalmazdı. Biz orada patrul xidməti həyata keçirdirik. Siz Qarabağa geri dönün, biz sizin təhlükəsizliyinizi təmin eləyəcəyik. Və nəhayətində sizin istinad elədiyiniz kimi siz belə davam eləsəz Ermənistan olmayacaq, onun yerində Qərbi Azərbaycan olacaq. Bu kimi açıqlamaların hansına Azərbaycan tərəfindən sərt, adekvat cavab verilir? Heç birinə cavab verilmir. Və Rusiya başa düşür ki, Azərbaycan hakimiyyəti psixoloji olaraq onlara tabe artıb. Azərbaycan hakimiyyətində təpər yoxdur Rusiyadan gələn Azərbaycanın milli maraqlarını təhdid edən açıqlamalara sərt cavab verməyə Azərbaycan hakimiyyətinin təpəri yoxdur. Qorxurlar Rusiyadan. Və Rusiyanın siyasətçilərinin, hətta politoloqlarının da gözü yiyib artıq Azərbaycanı. Onlar hesab edirlər ki, nə istəsələr danışa bilərlər və Azərbaycandan bir rəsmi şəxs çıxıb, biz danışırıq əlbəttə. Amma söhbət dövlət hakimiyyətini təmsil edən şəxslərdən gedir. İlham Əliyevin özündən, Xarici İşlər Nazirindən, Prezidentin köməkçisindən, rəsmi şəxslərdən gedir ki, onlar nə zaman Rusiyaya deyəcəklər ki, sən bizim əvəzimizdən danışma, sənin nə ixtiyarın var ki, bizi bu şəkildə dünyaya təqdim eləyəsən ki, yox bir Qarabağda erməni əhali salamat qalmazdı biz orada olmasaydı. Biz nəyik? Biz kimik? Biz qeyri-sivil bir xalqıq mı? Biz heç bir halda belə bir addımı atmazdıq axı. Bizi niyə görə şərliyirsiniz? Bunu Azərbaycan tərəfindən deyənlər olmalıdır. Olmadığına görə birinci faktor budur. Rusiya artıq hesab edir ki, Azərbaycanın adından bəyanatlar vermək, Azərbaycanın adından o cümlədən Ermənistanı təhdid eləmək, səlahiyyətini qazanıb. Bax, birinci faktor budur. Nəyə görə? Rusiya tərəfindən belə bəyanatlar verilir. İkincisi, Rusiya başa düşür, bilir, danışırlar axı bu barədə ki, İlham Əliyevlə Qərbi Cənubu Qafqaza buraxmamaq məsələsində həmfikirdilər, müttəfiqdilər. Rusiya rəhbərliyi bu Azərbaycan hakimiyyətinə revanşlar eləyən, seçkidə gəlib ASTV-nin qabağında İlham Əliyevin bu saxta seçkilərini təbliğ eləyən, həmin o Rusiya dövlət televiziyasında təbliğatla məşğul olan politoloqlar, siyasətçilər, onlar hamısı bilirlər ki, İlham Əliyev özü də istəmir ki, demək, Qərb regiona gəlsin. Bəs bu altılıq formatı yaratmaq, Avropa Birliyi, ABŞ öz işi ilə məşğul olsun, regiona qoşulmasın, biz burada elə Rusiya ilə, İranla bir yerdə həll edəyərik problemlərimizi, bunlar elə belə ortalığa çıxmır ki. Rusiya bu söhbətin içində də o, Rusiya yaxşı bilir ki, bu məsələdə Azərbaycan hakimiyyəti ilə Rusiya hakimiyyətinin maraqları üst-üstə düşür. Ona görə də sanki Rusiya əl altınca, belə deyək, bağlı qapılar arxasında Azərbaycan hakimiyyətinə mesaj verir ki, Qərbi bura buraxmamağın ən yaxşı yolu burada daimi gərginlik yaratmaqdır. Bilirsiniz, Qərb istəyir sabitlik olsun, inkişaf olsun, demokratikləşmə olsun, Qərb dəyərləri, ümumbəşəri dəyərlər hakim olsun və sonra inteqrasiya prosesindən önü açılsın. İstənilən regionla bağlı. Amma savaş varsa, xaos varsa, qarşı durma və ölüm qan varsa, deməli regiondan Qərb uzaqda duracaq. Bu zəif yerindən Qərbin tutublar. Deməli bu zəif damardan istifadə edirlər və Azərbaycan hakimiyyətinə sanki siyasi ötürmə eləyirlər ki, yaxşı bir fürsətdir. Həm gedib deməli Zəngəzuru tutmaq olar, sonra verərsiniz o ərazini bizim FSB nəzarət eləyər. Həm bəlkə elə bu dalğada Paşinyanı devirdik, sizin də işinizə yaradı bizim də, hərçənd bizim işimizə yaramır. Əksinə, bizim əlimizlə birdən hətta nəzər cəhətdən elə bir hadisə olsa, Paşinyanın yerinə Rusiya bir Ruspərəst gətirsə, bəli, ondan sonra Azərbaycan hakimiyyəti Rusiyanın əsl sifətini onda görər. O zaman biz doğrudan da çox ağır bir fəsadla üz-üzə qalarıq. Amma hələ ki həmfikirdilər. Əqidə birliyi, məslək birliyi var aralarında, çox təəssüf ki. Demokratiyaya ortaq düşmənçilik münasibəti var aralarında. Ona görə də Azərbaycan hakimiyyətinə də ötürmə eləyirlər ki, siz burada militarizmi artırın, savaş gündəmdən çıxmasın,
Savaş gündəmdə qaldıqca Qərb bura yaxın düşə bilməyəcək. Bax, belə bir aralarında söhbət gedir. Və nəhayət, üçüncü məsələ. Bilirsiniz, Rusiya bu saat o vəziyyətdədir ki, biz əvvəllər də danışmışıq. Rusiya demək olar ki, bütün sivil dünyadan təcrid olunub. İndi barmaqla sayılacaq ətrafında dövlət qalıb. Rusiyanın xüsusən də bu Aleksey Navalniyə qəsdən sonra artıq Rusiyadakı rejimlə bağlı sivil dünya körpüləri yandırıb. Artıq deməli elə bir vəziyyət yaranıb ki, gələcəkdə Putin hakimiyyəti ilə münasibətlərin bərpa olunması gündəlikdə yoxdur. Deməli, ya Rusiyada hakimiyyət dəyişikliyi yaşanmalıdır, yaxud da Rusiya beynəlxalq izolyasiyada qalacaq. İndi Rusiya istəyir ki, o bizim yaxşı söz var, atalar sözü ki, cəhənnəmə gedən özünə yoldaş axtarır. İndi Rusiya istəyir ki, maksimum çox dövlət onunla birlikdə qərbdən izolyasiyaya məruz qalsın. Və bu da bu izolyasiya olunanların klubunu yaratsın ətrafında. İndi bugün Rusiya kimə üst tutur şömək üçün? Şimali Koreya. Şimali Koreya bütün dünyadan təcrid olunmuş bir dövlətdir. Kimə üst tutur İrana? İran çox ciddi sanksiyalar altında olan bir dövlətdir. Kimə üst tutur Belarusa? Kiminlə müttəfiqdir? Onun işgallədiyi torpaqlar Rusiya ərazisi kim? Kim tanıyır? Suriya. Deməli, Rus Suriyanın da günü bəlli, Belarusun da günü bəlli, onlara qarşı beynəlxalq sanksiyalar da bəlli. Rusiya obyektiv olaraq maraqlıdır ki, dünyada Belarus kimi, Şimali Koreya kimi beynəlxalq sanksiyalara məruz qalan, onun günündə olan ölkələrin sayı çox olsun. Sonra da bu beynəlxalq izolyasiya sanksiyaya məruz qalmış ölkələr bir-birinə sarılsınlar ki, ayaqda qalmaqdan ötürü. Yəni, deməli, Azərbaycanın adından belə aqressiv bəyanatlar verilir və o da hesablanır ki, Azərbaycan rəhbərliyinin patoloji qorxusu var Rusiyadan və cavab verməyəcəklər, onsa bizi təklif eləməyəcəklər. Və nəticədə Azərbaycanın dünyada militarist imici formalaşacaq. Onsuz da erməni təbliğatının təsiri altında qərbdə də müəyyən dairələr Azərbaycanı artıq militarizmdə ittiham edirlər, potensial işğalçı kimi baxırlar. Deməli, biz də həmin bu tonqala biraz benzin tökək. Alışsın bu tonqal. Azərbaycan da dünyada aqressiyaya meyilli, işğala meyilli bir ölkə kimi tanınsın. Azərbaycanla qərbin arasında körpülər dağıdılsın və nə olsun, Azərbaycan da bizə yapışsın. Çünki artıq başqa bir tutarqası qalmasın. Yəni, bu Rusiyanın siyasətinin məqsədyönlü olduğunu göstərir. Bəs Azərbaycan hakimiyyəti hansı ağıl və məntiqlə belə bir siyasətin reallaşmasına yol verir? Bax, əsıl sual budur. Başqa vaxtı indi özlərini çox qabiliyyətli hesab edirlər, elan edirlər, nəyi nə vaxt, necə eləməyi güya ki, Azərbaycanda yalnız İlham Əliyev bilir. Amma ölkə bu şəkildə səhv siyasətlə artıq təsəvvür edin ki, həmin o Belarus, Şimali Koreya trendində sırada durub. Biz hələ tam onların mindiyi qatara minməmişik. Onların toplaşdığı o batan gəmiyə tam ayağımızın içində qoymamışıq. Amma bir ayağımız oradadır artıq. Və bu çox səhv, məsuliyyətsiz siyasətdir və Azərbaycan hakimiyyəti nəhayət bu məsuliyyətsiz siyasətdən imtina etməlidir. Azərbaycan hakimiyyəti özündə təpər tapmalıdır. Deməlidir ki, mən öz siyasətimi özüm müəyyənləşdirirəm. Necə ki, başqa vaxtı demir, onsuz da beynəlxalq təzyiqlərlə, ölkə daxilindən gələn təzyiqlərlə artıq İlham Əliyev də qismən dəyişib ki, ritorikasını biz Ermənistanın ərazi bütövlüyünü tanıyırıq. Eləcə də bunu artıq ammasız, ancaqsız, lakinsiz ifadə eləmək lazımdır və Rusiyanın belə təhrişçi açıqlamalara da anındaca təqsimlə cavab verilməlidir.